Salam dəyərli izləyicilərimiz, bu gün sizlərin qarşısına möhtəşəm bir həyət evi ilə gəlmişik. Evimiz yerləşir Saray qəsəbəsində, MTK-nın yaxınlığında. Marşrut evin 10 metrlik məsafəsindən keçir. Qazı suyu işığı daimi, mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Həyətdə iki avtomobil rahatlıqla yerləşir. Sənədi paket kupçadır. Torpağın da evin də kupçası tam hazırdır. Evimiz 69 min manata təklif olunur. Evin dəhlizi, evimiz təmirdən yeni çıxıb, təmirdən sonra yaşayış olmayıb. Ev 3 otaqlıdır. Bir qonaq otağı, 2 yataq otağı, mətbəx, sanitar qovşağı və dəhlizdən ibarətdir. Kombi xətləri çəkilib, hazırdır. Fundament beton karkazlı, cütdaşla inşa edilib, kəmərlər atılıb və yerdən kürsülüdür. Pəncərələrin qarşısı tam açıqlıqdır. Çox gözəl, möhtəşəm bir evdir. Tikintisinə, təmirinə söz ola bilməz. Sanitar qovşağı və sonda evin mətbəxi.